Salam dostlar, kanalımıza hoş geldiniz. Aralarında problemler olduğu deyilirdi. Ərini Bakıda qoyub istirahətə getdi. Bir müddətdir həyat yoldaşı Murad İsmail'la arasında problemler olduğu söylenilen aktrisa Ülviyə Xəlilbəyli istirahətə yollanıb. Xəbər verir ki, o tətilə Muradla yox, qardaşı və böyük oğlu Fuadla birgə gedib. Antalya'ya üst tutan sənətçi bununla bağlı videoları Instagram'da paylaşıb. Ülviyənin həyat yoldaşı olmadan istirahətə getməsi sosial şəbəkədə müzakirələr yaradıb.